Almanya hökuməti Ukraynaya hərbi dəstək çərçivəsində 1,1 milyard avro dəyərində yeni yardım paketi hazırlayır. Bunu Almanya kansleri Olaf Scholz Münhen təhlükəsizlik konferansı çərçivəsində Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşdən sonra deyib. Kanslerin sözlərinə görə paketə müxtəlif növ silah-sursatla yanaşı 33 haubista, 120 min ədəd döyüş sursatı, 2 ədəd Skynex hava hücumundan müdafiə sistemi və Iris-T üçün raketlər daxildir. Ümumilikdə Almanya indiyədək Ukraynaya hərbi dəstək və gələcək xərclər üçün təxminən 28 milyard avro məbləğində öhdəliklər götürüb deyə Scholz bildirib. Bugün biz həm də daha irəliyə doğru tarixi bir addım atırıq. Prezident Zelenski və mən uzunmüddətli ikitərəfli təhlükəsizlik öhdəliklərimizə dair saziş imzaladıq. Orada bildirilir ki, Rusiyanın işğalçı müharibəsinə qarşı Almanya müstəqil Ukraynanın müdafiəsini dəstəkləməyə davam edəcək. İlk növbədə sizə minnətdaram. Siz təfərrüatlı şəkildə yeni müdafiə paketini elan etdiniz. 1 milyard avrodan çox məbləğ hazırda çox zəruri və ehtiyac duyulan yerlərə yönəldiləcək. Bu, xüsusilə artilleriya mərmiləri üçün, eləcə də hava hücumundan müdafiə sistemləri üçün cəbhədə çox vacib bir ehtiyac idi. Təəssüflər olsun ki, tərəfdaşlarımızdan tədarükdə nəzərə çarpacaq dərəcədə azalma var. Belə şəraitdə Almaniyanın dəstəyi cəbhədəki əskərlərimiz üçün həyati əhəmiyyət kəsb edir. Döyüşlərə gəlincə, Ukrayna ordusu Avdiyevka rayonunun cənubundakı Zenit istehkam sahəsindən geri çəkilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Tavriya Əməliyyat Strateji Qoşun Qrupunun komandiri General Aleksandr Tarnavski bildirib. Onun sözlərinə görə, Ukraynalıların geri çəkildiyi mövqələri tutmaq taktiki olaraq Rusiya Silahlı Qüvvələrinə strateji üstünlük vermir və bu istiqamətdə vəziyyəti dəyişmir. Bu arada Ukrayna və Rusiya ölən hərbiçilərinin meyitlərini dəyişdirib. Ukrayna 58, Rusiya isə 61 hərbiçinin meyidini ölkəyə qaytarıb. İlkin Əli, ASTV Xəbər.